Salam dostlar, necəsiniz? Vəziyyətiniz nədədir? Salamatçılıqdır mı? Bu günləri biz 6-cı dərsimizdir. Biz neyəcəyik? Biz AliExpress-dən sifariş verdiyimiz məhsulu, imtina edəcəyik. Yəni atmenit zakaz var burada. Atmenit zakaz. Deməli, zakaz qəbul elədik. Əvvəlki dəstə zakazı sifariş verdik. Tutalım ki, ola bilsin ki, bundan ucuz tapdıq və yaxud da pulsuz göndərən tapdıq və yaxud da xoşumuza gəlmədi, atmenit verir. Burada deməli nə gərək ki, yəni o təsdiqləməyib, satıcı göz 5 gün təsdiqləməyə vaxt verir. Əvvəl 7 gün, indi 5 gün fərqi yoxdur. Burada gün yazır. Ola bilsin 1 günə, 2 günə onlar o saat sifarişi təsdiqləyir. Yəni göndərməyə başlayır. Nə gərək ki, bu baş verməyib, biz sifarişi, yəni atqaz gedə bilərik. Atqaz istəmirəm, Muradaş. Deməli, atmenit zakaz vururam. Və burada məna seçəcəm. Mənə nə nüjün var? Mənə lazım deyil bu. Aprobotika zakaz zənlərə sreçka mınaqa verilmir. Ola bilsin ki, bu nə vaxt qoyuruq? Biz gözləyirik ki, məsələn, 5 gündür verməyib. Nəsə, 3 gündür göndərməyib bizə. Biz 3-cü gündür ki, atmenə vura bilərik. Seçə bilərik ki, abrobot qazı qazı zənimə münaqa verimini. Pradaveç uvilicu stömiş ətifə zəqaz. Ola bilər, biz sifariş verək. Sifariş verən sonra satıcı bizə yaza bilər ki, ala bunun qiyməti 3 dolar 41 qəpidir, bu qiyməti 4 dolar. Yoxu bizə sərf eləmir, məsəl üçün. Pradaveç nəmoş at pravlat da var, bu pranlevs biz. Ola bilər ki, satıcı bizlə əlaqə saxlasın bu vaxt ərzində. Desin ki, sizin sifariş verdiyiniz sifarişimizi tutalım ki, qırmızı rəngmi seçmişik, qara rəngmi seçmişik, o rəngdə yoxdur, başqa rəng göndərir. Bizə isə bu sərf eləmir, deyirik ki, yox, mən istəmirəm. Ona görə, satıcı da olmadığına görə həmən rəng və yaxud da nə isə bir şey, biz sifariş verdiyimizə görə, o seçimlərə görə, ona görə biz atqaz gedə bilərik. Pradaveç nə atvetib, nəzərdən vapran sual vermişə biz satıcıya götürə original mı göndərsin və yaxud sifariş verəndə satıcı 2 gündür bizə nə sifarişimiz göndərir nə cavab verir. Ona görə bunu seçə bilərik punktu. Tavar net və naliçi. Ola bilsin biz sifariş verək. Sifariş verən vaxtı satıcı bizə deyək ki, bu məhsul məndə hal-hazırda yoxdur. Bir həftəyə gələcək və yaxud da 2 həftəyə gələcək. Ona görə biz atmenit vurub bu punktu seçə bilərik. Drugi pricina, başqa pricina ola bilər. Başqa pricina o olacaq ki, yəni öz seçəndən sonra drugi pricina biz fikrimizi yazacaq. İndi mən drugi pricina seçmirəm belə tez olan. Tavar mini mini nenujin etə tavar lazım deyir. Səhvən mən sifariş vermişəm də nə adiyyatı var ki? Yəni atbravit vururam və bizdə nə baş verir? Diqqətlə baxın. Açım sifarişi. Ajidaniya atmenə gedib. Fikir ve pasta. Burada sifarişi biz atmenə vurduğumuzu təsdiqləyəcəyik. Satıcı baxdığı vaxtda. Hansı ünvana gedir o görsədir. Və burada nə baş verir? Platoj. Fikir verin aşağıda. Burada bizdə platoj yerində hələ heç nə yoxdur. Amma hansı ki bir mən tam ki tavardan atmenə vurmuşam. Tam ki, bunu mən çaşıb belənci vurmamışdım. Səhvə açıb vurmamışdım da. Promoyna almışdım. Yəni, atmenə vurdum. Ondan sonra seçdim səhvə nə? Yəni, keşbək nə? Belənci səhvə nə? Aldım. İndi isə gəlin burada baxaq. Patrobunu baxaq. Yəni, artıq olana baxırıq biz. Ki, siz biləsiniz ki, köpükü verin. Satıcı bunu təsdiqləyib. Burada siz heç nə görməyəcəksiniz. Və platoj aprobotka eləyən vaxtıdır. Deməli, nədir? 6 mayda gözlənir ki, ajidan əvazmış yeni gedib, satıcı təsdiqləyib, aprobotka vazmış yeni gedib 9 mayda. Mayın 23-ü mənə oturub pul, amma burada görsənməyib, vazmış yeniyə hələ görsətməyib. Yəni, ona görə lazım olmayıb və yaxud da nəsə lazım olsa yazsa satıcı siz də burada yazıb əlaqə saxlayırsınız aşağıda burada olur. Bir də sizə məsləhət görüm ki kart açdıqda bankda deməli neyiniz siz xahiş edirsiniz bankdan ki sizə otaq da açır. Otaqda siz baxırsınız ki pul köçüb və yaxud da köçməyib. Adətən maksimum 30 gün ərzində pul köçürür sizə.
Eğer tutam ki, mən bu sifarişi admin'a verdim. Mənim kartımda ancaq tutam ki 4 dollar var. Mən admin'a vurdum ve təzə bir sifariş nəsə bir sifariş vermək istedim. Ama mənim kartımda pul yoxdur. Gerek mən əlavə kartıma pul vurum. Çünkü bu karta pul hələ qayıdıb oturmayıb. Gördüğünüz kimi burada hələ bir abrabotkalar getmir. Yani ona göre narahat olma. Arkızava işin zakaz olduqda ucu arda prades bu hissəsinə baxanda görürsünüz ki ucu həmənki kimi vapurdakı kimi vaxt gedir. Müəyyən vaxtdan sonra görsədik ki abrobot qafaz mişini ucu hazırdır. Nə vaxtsa göndərəcək. O da sizin banka gəlib yatmağımızdan asılıdır. O ondan bundan. Çünki bizim ödədiyimiz pul qalır AliExpress'de daha biz təsdiqləyənə kimi. Kimin hoşuna gelse like vursun, kanalımıza yazılsın ve sosyal şebekelerde bölüşsün videonu. Dikkatinize göre çok sağ olun. Gelen videolara yeter helalik.